İlk dəfədir ki, sənin yanında Oktay yoxdur. İlk dəfə, çünki sənin bütün uğuruna, sənin sevincinə, sənin atdığın bütün addıma ilk gündən siz ailə qurduğunuz gündən, nişanlı olduğunuz gündən yanındaydı. Və bugün cümə axşamıdır, gördük yerinə düşdü. Bizim əməkdaşlar Oktayın yatdığı torpağı ziyarət etdilər. Allah rəhmət eləsin. Biz bir borc bildik onu özümüzə. Mən xahiş edirəm, o görüntünü göstərək. Ağrılarım, acılarım dinməyib. Sən gedəndən bir gün üzüm gülməyib. Bu dünyanı görən gözüm görməyib. Yolun düşsə bu dünyaya bir də gəl. Bilirəm ki, getdiyin yol uzaqdır. Hər bayramım bir tələdir, tuzaqdır. Hər bayramım bir tələdir, tuzaqdır. Sən gedənlən ev eşikdə sazaqdır. Sən gedəndən ev eşikdə sazaqdır. Yolun düşsə bu dünyaya bir də gəl. Hey, yolun düşsə bu dünyaya bir də gəl. Heyf Oktay'dan, həqiqətən, illərlə çalışdım o insanla, illərlə onun proyektlərində aparıcılıq etdim və hətta indinin özündə də deyirəm ki, kaş Oktay sağ olardı, onun yeni-yeni layihələrini görərdik. Fərq etməz, mən orada çalışdım, işlədim, işləmədim, amma onun ideyaları həmişə mükəmməl idi. Allah ona rəhmət eləsin, bir borc bildik özümüzə. Mən təşəkkür edirəm. Kaş deyirəm ki, Ədalət, buyur əlsin, buyur. Oktay bizim yaxın dostumuz idi. Allah ona qəyən-qəyən rəhmət eləsin. Mən əminəm ki, Dilarə xanım olan bütün proyektlərdə onun ruhu şad olur. Və ayın 27-si də əminəm ki... 26-sı. Üzr istəyirəm, 26-sı, 27-si ad günüdür. Ad günüdür, hə. 26-sı, yenə də Oktay qardaşımızın ruhu şad olacaq. Amin. Və əlbəttə ki, o da bir stimuldur ki, Dilarə xanım indiyənəcən səhnədədir, Dilarə xanım aktrisadır və öz işindədir. Mən yenə də 26 uğurlar arzu edirəm və sizə demək istəyirəm ki, stand-up çox çətin bir janrdır, çox çətin. Tək səhnədə, Dilarə xanım indi deyirək, 1 saat 20 dəqiqə. Mən də dedim ki, 2 saat olacaq. Hə, biraz çox olacaq. O insanları tək, tək bə tək, onların qarşısında çıxış eləmək, bu çox çətin bir şey. Bəli, bəli. Məsəl üçün, Fahin Aranyevskaya tək otururdu kresloda və bütün tamaşanı tək aparırdı. Tək tamaşanı heç nə eləməyə, oturub danışırdı və saat yarım, 2 saat ona qulaq asırdı. Ona görə də mən əminəm elə 26-sı da elə də olacaq. Bax, Dilara, mən bilirəm ki, Oktay dünyası dəyişəndən sonra həyatında, hətta yaradıcılığında belə çox şeylər çatışmadı. Özün tək başına ayaq üstə qalırsan. Söhbət o ana kimi, xanım kimi, evladları böyütməkdə, maşallah, böyük qızlardır hamısı. Biri institutu oxuyur, biri artıq bir evlad sahibidir. Bunu qoydum bir kənara. Bax, nəyi məsləhət alardım və yaxud da ki, bu gecədə Oktay sağ olsaydı, nə başqa cür olardı, nə fərq olardı, nə fərqlilik olardı Dilarə? Daha ürəkli olardım, daha güvənli olardım. İlk məşqimi onunla edərdim. O bütün çatışan, çatışmayan hər şeyi deyərdi. Daha ağıllı, kreativ fikirlər deyə bilərdi. Çox, çox. Amma inanın ki, hər an, hər saniyə elə bilirəm, bilsən ömrüm necə uzar oldu.
her an yanımdadır. Biz bir-birimizi o qədər yaxşı duymuşuq, o qədər nəsə olanda onun elə bir ki səsini eşidirəm, onun münasibətini görürəm və hesab edirəm ki, içeri geçmeyip ele yanımdadır. Yanındadır. Biz yani o məqsədini eləmədik ki, Dilara ilə burada Oktay haqqında o qədər danışmışıq ki, verilişdə. Yəni məqsədimiz ay gözyaşı belə reytinq xətrinə yox. Sadəcə 2 gündən sonra Dilaranın konsertidir və borc bildik ki, sanki hiss etsin ki, elə bu gündə Xəzər axşamında oldu Oktay, onun yanında oldu və bu çiçəklər səni nəyi xatırladır? Hə? Neyi hatırladır? Oktay nənəm gülləri almışdı. İlk görüşünüzdə mi? İlk görüşünüzdə. Necə oldu? Bir danış əzizim. Bu nə maraqlı bir hadisədir. Hə, deyiləm. İnstitut dövrləri idi. 90 neçənci ilə gedib çıxırdı. Duyğulandım, bu vəziyyətdə istəmirəm insanlar. Hazırda can. Amma bu çiçəkləri elə bil ki, elə Oktay göndərdi sənə. Əslində, təsəvvür edin ki, Oktay'la Dilara yeni tanış olurlar. 90-cı illərə gedir, çıxır. Ər və arvad tamaşasını çıxır, oynayır bizim Dilara və bir müddət sonra elə ər-arvad olurlar, ailə qururlar və ilk görüşdə bax, bu çiçəkləri bizim Dilara'ya Oktay gətirir və biz də dedik ki, qoy bir simvolik olsun və borcumuz da Oktay'ı yad etmək. Buradan mən Vidadi müəllimə salam göndərirəm, Elmira xanıma salam göndərirəm və onlara həmişə deyirəm. Mətayən xanım, mən çox təşəkkürümü bildirirəm. Bu bir insan həyatıdır. Biz nə qədər bunu, necə deyim, başqa cür alınmır. Bu bizim həyatımızdır. Təbii ki, Oktaysız heç bir şey mümkün deyil. Həyatımın bütün anında, bütün halımda hər zaman yanımdadır. Bu mənim gözyaşlarıma səbəb olsa belə, sadəcə olaraq mən onu biraz insanları yükləmək, insanları ağrıtmaq, ağlatmaq istəmədiyim üçün mən bunu özüm tək olanda, özüm üçün yaxşıyam, sadəcə o insanların içində daşımaq istəmirəm. Amma insanlar da yəqin ki, anlayarlar ki, tali ilə gətirdi ki, artıq Oktay başqa cür xatırlamaq olmur. Mümkün deyil, çox.